Daxil olan vətəndaş müraciəti əsasında Bakı şəhəri Səbail rayonu Badamdar qəsəbəsində fəaliyyət göstərən marketdə Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən plandan kənar yoxlama keçirilib. Baxış zamanı ticarət obyektində aşkar saxtalaşdırılma əlamətləri olan alkoqollu içkilər aşkarlanıb. Faktla bağlı qanunvericiliyə uyğun olaraq məhdudlaşdırıcı tədbirlərin tətbiqi barədə qərar qəbul edilərək alkoqollu içkilərin satışı dayandırılıb və möhürlənərək dövriyyədən çıxarılıb. Müəssisə rəhbərliyi barəsində inzibati protokol tərtib edilib. Müayinələrin aparılması məqsədilə nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib, araşdırmalar davam etdirilir. Daxil olan digər vətəndaş müraciəti əsasında isə Bakı şəhəri Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsində fəaliyyət göstərən su emalı və qablaşdırılması müəssisəsində Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən plandan kənar yoxlama keçirilib, baxış zamanı qida təhlükəsizliyi sahəsində normativ hüquqi aktların, sanitariya norma və qaydalarının tələblərinin pozulduğu müəyyən edilib. Laborator müayinələrin aparılması məqsədilə qablaşdırılmış su məhsullarından nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Sınaq protokoluna əsasən nümunələrin normativ hüquqi aktların tələblərinə uyğun olmadığı müəyyən edilib, aşkar edilmiş nöqsanlarla bağlı məhdudlaşdırıcı tədbirlərin tətbiqi barədə qərar qəbul olunaraq müəssisədə su məhsullarının istehsalı dayandırılıb və müəssisə rəhbərliyi barəsində inzibati protokol tərtib edilib.